her vaktiniz hayır. 2015. yılın ikinci gününde hoş gördü sizleri. Ümid edirik ki, bu bayram gününde əhvalınız yaxşıdır. Biraz da biz şov aləmindən maraqlı haberlerimizle sizin istirahatınızı təmin edək. Ekranlarınızın karşısına keçin Kristina Xəzinyasının baş sponsorluğu ve Moş Təmizliyi vasitələrinin sponsorluğu ile Sarılac başladı. 2014-cü ili at ilini də belə başa vurduq. Əlbəttə ki, bu ildə maraqlı xəbərlərsiz, qalmaqalsız, uğurlarsız ötüşmədi. Starlife-da ötən ilə nəzər salıb, olub bitənləri analiz elədi. İndi maraqlı məqamları sizlərə təqdim eləyirik. Başlayaq ki, 2014-cü ilin show biznes təqvimini Xəyyam Nisanov 24 saat klipi ilə açdı. 24 saat içində, sən Röya isə Heydər Əliyev adına saraydakı konserti ilə bu təqvimi bağladı. Hər il olduğu kimi, ötən ildə də ailə quranlar oldu. Xəzər ailəsinin üzvü, aparıcı Anar Cəfərov, müğənni Ramal İsrafilov, prodüser Cenk İçtən və model Minarə Allahverdiyeva, müğənni Dilarə Kazımova, Aşıq Zülfiyənin oğlu Babək, müğənni Elgün Hüseynov, Elza Seycihanın oğlu Ələkbər, rejissor Şahin Zəkizadə və model Səbinə Allahverdiyeva ailə quranlar sırasındadır. Ötən il valideyn olan məşhurlarımız da var. Lale və Nurkan cütlüyünün Elif, Ayan Babakişiyevanın Selena, müğənni Aygün İsmailovanın Miray, Günel Ələkbərlinin Məriyam xanım, Lale Məmmədovanın ikinci övladı Çinarə adlı qızlar dünyaya gəldi. Cenk və Minarənin də Məriyam Nur adlı qızları dünyaya göz açdı. Sevinc Ağaşirinovanın Yəhya, Manananın Davud adlı oğulları oldu. Vasif Məhərrəmlinin də oğlu dünyaya gəldi. Müğənni Elvin Abdullayev də bu yaxınlarda at oldu. İlin sonuna yaxın bizi sevindirən Aşıq Mübariz oldu. 7 ildən sonra Aşıq'ın ikizləri dünyaya gəldi. Küçücüm hər şeyim, nə olur çox uzaqlara gitmə. Gidərsən öləcəyim, karanlığa dönəcəyim. Oh, küçücüm hər şeyim, nə olur çox uzaqlara gitmə. Gidərsən öləcəyim, karanlığa 2014-cü il bəzi məşhurların ölümü ilə də yadda qaldı. Məşhur rapper Hüseyin Dəryanın faciəvi şəkildə dünyadan köçməsi bütün insanları sarsıtdı. Məhəbbət Kazımovun vəfatı da bir çoxlarını ağlatdı. Gözəl aktrisamız Xanım Qafarova da ağır xəstəlik səbəbi həyatını itirdi. Ötən il maraqlı konsertləri ilə yadda qalanlar Rəqsanə İsmailova və Nadir Qafarzadə oldu. Rəqsanə Milli Sevgililər günündə şəhid ailələrinə, Nadir Qafarzadə isə bir tək həyat yoldaşına konsert verdi. Dördüncü il Niyam Səlami üçün də əlamətdar oldu. Düzdür, yeni evinin təmiri hələ tam bitməsə də, ifaçı artıq şəxsi evinə köçdü. 2014-cü ilə öz damğasını vuran qalmaqallar da var. Əli Mirəliyev bu dəfə Rəqsanə ilə üz-üzə gəldi. İllər öncədən başlayan Ramal və Abbas, Ramal və Brilliant Dadaşova qalmaqallarına baxmayaraq, Ramal bu il bir də xalq artisti Aygün Kazımova ilə qalmaqal yaşadı. Amma sonra münasibətləri düzəldi. Bir müddət Ayan Babakişiyeva və Çingiz Mustafayev arasında soyuq küləklər əssə də artıq geridə qaldı. Günay İbrahimli duet ortağı Ceyhun Əliyevlə öncə savaşdı, sonra barışdı.
Üstəlik, indi də Lamiyə Novruzova ilə də küsülüdür. Bu ilə damğasını vuran qalmaqallar arasında Nazənin və Təranə Musa cütlüyü, Səməd Səmədov və Sevda Əliqızı savaşlar da var. Bir vaxtlar mehriban olan Sahib İbrahimov və Bəturə Hüseynova da bu il savaşa çıxdılar. 5-5 proqramında üzləşəndə isə əsəbləri dilə gəldi. Qədir Qızılsəs və Cavad Rəcabov arasında da xoşa gəlməz nüanslar yaşandı. Bu şov əhlindən fərqli olaraq ifaçı Namiq Qaraçuxurlu və prodüseri Ataş Hüseynov sülh yolu ilə ayrıldılar. İşbirliklərinə son qoysalar da dostluqları davam eləyir. Şov biznesi bir xeyli məşğul və narahat edən, məşhurlar arasında qalmaqallar yaradan digər bir məsələ isə xalq artisti İlhamə xanım Quliyevanın tacı və titul verməsi oldu. Qalmaqallardan baş açan şov əhli 2014-cü ildə cərrahiyyə masasına da baş çəkdi. Üzündə və bədənində plastik estetik cərrahiyyə işləri aparanlar, Sevil Sevinc bacıları, müğənni Günel Ələkbərli, rəqqasə Aksana Rəsulova, müğənni Nüşabə Ələskərli, xalq artisti Aygün Kazımova, Röya, Nura Suri, Sənobər İskəndərli və xalq artisti Amalia Pənahova oldu. Bıçaq altına səhhəti ilə bağlı problemlərə görə düşənlər də var. Mirkamil Kamilovun ürəyində, Rühəngiz Allahverdiyevanın səs tellərində, xalq artisti Ramiz Quliyevin ürəyində əməliyyat işləri aparılıb. Elza Seyidcahan daxili narahatlığına görə, xalq artisti Rafiq Hüseynov isə onkoloji problemlərinə görə cərrahiyyə yardımına ehtiyac duyublar. Bu il uğurları ilə yadda qalanlar da oldu. Müğənni bəstəkar Emin World Music Awards 2014 mükafatçısı olaraq daha bir uğura imza atdı. Rəqqasə Aksana Rəsulovanın Indians Best Cine Stars yarışmasında qalib olmağı hər kəsi sevindirdi. Ötən ilin sonuna yaxın ən çox danışılan nailiyyət isə Avrovision 2008 təmsilçimiz Elnur Hüseynovun O Səs Türkiyə yarışmasına qatılmağı və bütün Türkiyəni özünə valeh eləmək oldu. Bax belə, ötən il gördüklərimizdən, bildiklərimizdən, çəkdiklərimizdən ən yadda qalan məqamları bu sujetdə diqqətinizə çatdırdıq. Şov əhlinə yeni ildə bol uğurlar diləyib, maraqlı xəbərlərinin sorağını gözləyirik. Çox sənətçilərimiz at ilində at oynanacağını demişdi. Bəs görəsən sözün məcazi mənasında kimlər at oynatdı? 2014-cü ildə hansı müğənnilər at oynatdı? Kimlərin atı büdrədi, atdan yıxıldı? Köhnə ilin əvvəlində bir çox müğənnilərimiz at ilində at oynadacaqlarını demişdi. Starlife belə bir araşdırma elədi. Görək at ilində hansı sənətçilər sözün məcazi mənasında at oynada bildi. Ekrana yaxın əyləşin, sorğumuza başladı. Bu qırat kim burada? Hər halda onu tamaşaçı söyləyə bilər, kim at oynatdı, kim yox. Əslində, bəlkə Elnurun Türkiyədəki uğurunu söyləmək olar. Çünki doğrudan da belə gözə çarpacaq bir hadisə idi. Həmşə elə deyən insanlar qoyun da çapır. Günay İbrahimli at oynatdı bu il. Bəli, Günay xanımın uğurlarını xatırlasaq, ona 2014-cü ildə at oynadan sənətçi demək olar. Dəlisiyəm gecənin, sakiniyəm mən artıq. Valla mənim
Atım 6 ay at oynadır, 6 ay istirahat eder, kuyruğu kesilir, kalır kırakta sakin, başını salar aşağıya. Ot yarası için yemeğini yer falan. Şöyle iş olmaz hiç kesilir. Vallahi benim atım biraz sakin attır. Biraz aristokrat ne öldürürsen valla. Bunlar ya bunu at oynadılar. Ona crazy eyes, özleri at oynadılar ha özleri. Bunlar özleri at oynadılar ha. At kimi oynuyorlar ha sahnede. Güzel saldı onu. Onu ben diyebilmem. Yok, yani məlumatım var hamı haqqında, amma kimlər at oynatdı deyə bilmərəm. Valla çox gəlin sual verirsiniz, mən nə bilim, atı bilirəm. Harada tapırsa bu sualları, nə bilim? Bilmirəm, bilmirəm valla. Nüşabə xanım ya özünü əziyyətə salıb xatırlamaq istəmədi, ya da sualımızın qəliz olduğunu düşündü. At oynadan maşallah çox oldu, müharibələr çox oldu, düz deyirdilər elə. Elə müğənnilərdə də müharibələr çox oldu bu il. Bilirsiniz, at oynatmaq lazım deyil. Lazımdır səhnədə özü adam kimi aparmaq, əlbəttə ki, işləmək və artıq əski danışmamaq. Mən çox təəssüf edirəm ki, getdikcə elə mənim kolleqalarım, incə sənət adamları görürsən ki, lazım olmayan sözlər danışırlar, lazım olmayan hərəkətlər eləyirlər. Kimlər at oynatdı? Bilmirəm kim at oynatdı, oynatmadı, amma biz oynatdıq. Hə, biz oynatdıq, öz İstanbulda oynatdıq, Allah haqqı. Valla kim oynada bilmədi? Mən deyərdim ki... Hamısı göz qabağında dəsində. Hər şey göz qabağında. Amma açığı elə mən fikirləşirəm ki, bütün gənclər at oynatmağı bu il bacardı. Amma artıq sənətdə olan insanlar biraz pasiv oldu nədənsə. Ümumiyyətlə, at oynatdığını düşünən insanlar, işləri yaxşı da olsa, pis də olsa, deyirlər ki, mən at oynadıram. O cümləni özünü demək, yəni təvazökarlıqdan çox uzaqdır. Ona görə onu həmişə deyir həmin insanlar. Mən öz üzərimdə çalışdım. Yeni albomu hazırladım, inşallah 2015-ci ildə də işığızı görəcək yanvar ayının sonuna qədər. Bəli, Abbas bəy də at ilində at oynadan sənətçilərdən oldu, amma xarakterinə uyğun olaraq atını asta-asta çapdı. Elə bir məsələ var, asta gedərsən çox gedərsən. Mən özüm at çapdım bu il, amma at oynadanlar yəqin ki, mən deyə bilmərəm. Atı ağırdı, qucaqda atı oynatmaq biraz ağır məsələdir. Belləri qırılar? Valla bilmirəm, yəni adətən at insanı oynadır belində. Heç mənim atım var ki, ay bacı, ay bacı, mənim atım yoxdur. Zöhrə xanım, miniksiz qaldız at ilində. Mən piyada gəzirəm. Həkim deyir, nə qədər bilirsin, piyada gəz, at oynatma. Maşallah, piyada da gəzsəz, çox da geridə qalmamsız. 2014-də elə bil qırat sizin payınıza düşmüşdü. Əsr, bax, tut. Göndərməsin, mən arzu edirəm ki, gələn 2015-də elə olsun. Amma 2014 doğrudan, biz 2013-də söz vermişdik ki, 2014-də biz doğrudan çalışacaq yaxşı, amma bu qədər yaxşı gözləmirdik. Yox, mən at oynatmaq fikrində heç vaxt olmamışam, heç vaxtı. Heç olmaqda heç vaxt fikrim yoxdur. Heç kəs at oynada bilmədi. Oynada da bilmədi. Mənim qabağımda heç kəs at oynada bilməz. Deyir, at ilə olmur, hansı ilə olur. Bəs atı büdürəyənlər kimlər oldu? Görək, şov əhli bu sualımıza necə cavab verəcək? Yəni, bizim şov biznesimizdə, gəlin açığın danışaq. Bu il, yəni bir neçə sənətçi dostlarımız at oynatmağı bacarmadılar əvvəlki illərlə nisbətən. Atları sanki büdürədi, sanki nalları, sanki nə bilim quyruqlarını kəsmişdilər onların. Bir zamanlar yaman at oynadırdılar, indi o zaman deyil, oynada bilmədilər. Oldu. Öz dilin axırında atı büdürənlər lap çox oldu. Kimlərdir bilən? Fikir vermirəm, valla kimin atı büdürür, kimin atı gedir. At büdürür həmişə, at büdürür, yəni sığortalı deyil heç kim ondan. Əsas odur ki, atın da büdürəyəndə, ayağın da büdürəyəndə. Özüvü elə aparasan ki, sənin yanında səni sevən insanlar olsun. Əstəğfurullah, mən heç vaxt nə atı oynatmıram, nə də atım axsamır. Elə atım öz xodumda yavaş-yavaş gedir. Bəzən arzu olunmayan hallar da baş verir. At bilib minirsən, bir də görürsən ki, mindiyin ulaq imiş. Görəsən, at ilində belə bir hadisə ilə də qarşılaşanlar olub. Hara getsən bilirəm, yolumu gözləyirsən, gözlərindən görürəm, bilmək istəmirsən. Zannettiler. Atladılar ki at
çapdılar. At da çapacaklar gördüler ki vay şeydi gitmir. Arkadan vururlar ki o Brilliant Hanım'ın bir klipi vardı ters oturmuş daha gelir daha.